Getmişdin axı. Nə vaxt gəldin? Hardadır mələk? Hara aparmısan bacımı? Sənə mən hardan bilim hardadır mələk? Yalan danışma. Danışdıqlarımın hamısını eşitdim. Hardadır mələk? Sənin ağlı balam, sən nə danışırsan? Sən nə eşitsən? Əl vurma mənə, atam hər şey deyəcəm. Sənə nə deyəcəksən? Mən iş yoldaşımdan danışırdım. Yalan danışma. Eşitdim ki, məsə dedin ki, mələyi qaytarsın. Kimin yanındadır mələk? Yox, sənəsən, səhv eşitmirsən. Mən elə söz deməmişəm. Atama cavab verərsən, hər şey deyəcəm. Salam, bir dəqiqə. Bir dəqiqə dayan, nə deyəcəksən atana? Nə deyəcəksən atana? Sən nə bilirsən indi atan hardadır? Deyəcəm, hər şey deyəcəm atama. Nəyi deyəcəksən? Sən səhv eşitmirsən. Mənə heç soğurram, siz kimdən danışırdın sən? Mən... Heç kimlə danışmırdım. Necə mələyi siz oğurlamısın? Sən düz eşitməmsən. Yalan deyirsən, mən hər şey eşitdim. Atama deyəcəm, cavabı atama verin. Qarət eləyərsən, küçüksən atana. Nə deyəcəksən? Nə deyəcəksən atana? Hər şey deyəcəm. Deyəcəm ki, mələyi sən oğurlamısın. Qarət eləyərsən, sən atana deyərsən. Əgər atana bir söz desən, bir də mələyin üzünü görməyəcəksən, eşitdin sən? Mələyin yerində onda atama heç nə demərəm. Məndən şərt kəsirsən, küçüksən, get de atana, get de. Ondan sonra görün mələyin üzünü bir də görə biləcəksən. Yalan deyirsən, hardadır mələk? Əgər mələyə bir şey olsa. Sənə mələyə heç nə olmayacaq. Sağ salamat gətirəcəm evə. Məni aldatmırsan ki? Yox, aldatmıram. Amma sən də xahiş edirəm, atana heç nə demə, yaxşı? Deyəcəm. Bırak gəl, küçük! Sən məni aldatırsan? Bırak, küçük! Baxmayacaq. Deyəcəm, əlcəyəm. Heç nə deməyəcəksən. Deməyəcəksən. Atam biləcəksən kimsənsin. Bırak!